Diqqət, Extra Time başlayır. Extra Time. Salam, hörmətli dinləyicilər, ölkənin əsas radiosunda, Radio Azərbaycan 105 FM-də, Extra Time Efridi studiyada İlkin Babayev və Rahib Əhmədoğlu. Rahib, salam. Rahibi təqdim edim, yeri gəlmişkən, hörmətli dinləyicilər, sizə ilk dəfədir bizim proqramımızda onun səsini eşidəcəksiniz. Azərbaycan Televiziyası və Radiosunun Akademiyası var və bu akademiyanın tələbələrindən də biri əməkdaşımız Rahib Əhmədoğludur. Xoş gəlmisən, uğurlu olsun. Xoş gördük İlkin, minnətdaram dəvətiniz üçün. Öncə dinləyicilərimizi salamlayıram. Bugünkü mövzumuz Azərbaycanda uşaq futbolunun inkişafı və uşaq futboluna verilən dəstəkdən ibarətdir. Qonağımız da var. Bəli, qonağımız var və bu mövzu ətrafında danışacağıq. Biz futbol akademiyalarının iş prinsipi ümumiyyətlə uşaq futbolu ilə bağlı. Yer gəlmişkən sport24.az saytının informasiya dəstəyi ilə sizə bu proqramı təqdim edirik. Hörmətli dinləyicilər, 050 25 52 105 bizim WhatsApp nömrəmizdir. Bir daha xatırladıram, 050 25 52 105 və 497 51 83 isə telefon nömrəmizdir. Bakıdan kənardan əlaqə saxlayan dinləyicilər 012-497-51-83 nömrəsində zəng vura bilərlər və qonağımızı artıq təqdim edək. Qonağımız Neftçi Akademiyası, Neftçi Futbol Klubunun Akademiyasının U14 komandasının baş məşqçisi, A kateqoriyalı məşqçi İlyas Qurbanovdur. Xoş gəlmişsiniz İlyas müəllim. Xoş gördük, çox sağ olun dəvət etdiyinizə görə. Mən də ilk öncə dinləyicilərimizi salamlayıram. İnşallah yaxşı veriş olar, yaxşı mövzudur. Buna ümid edək və elə başlayaq əvvəlcə Rahib, məhz Neftçidən, akademiyalarından və iş prinsipindən, çünki İlyas müəllim özü uşaq futbolunda kifayət qədər təcrübəsi və iş təcrübəsi ilə yanaşı, eyni zamanda o deyil, praktikası olan bir məşqçidir və vaxtilə həm də Bakı Futbol Akademiyasında çalışır və s. Amma bugün Neftçidə fəaliyyətini davam etdirir və görə necə elə iynən əvvəlcə özümüzə batıraq. Necədir akademiyədə vəziyyət? Şükür, biz başlamamışıq. Biz sezonu başlamamışdan öncə bizdə toplantı olur. Koordinatorumuz da sizin qonağımız olur, bəli. Yaxşı tanıyırsınız. Onun təqdim elədi plan üzrə də hazırlıq dövrünə başlamışıq. Bir aya yaxındır o plan üzrə işləyirik. İnşallah gələcəkdə bəhrəsini görərik. Hələ ki, bu komandaların işi, yəni oyunları başlayacaq sentyabr ayının sonuncu həftəsində planlaşdırılır böyük ehtimalla. Əsas, indi biz yoldaşlıq oyunları keçirməyə başlamışıq. Bir oyun da keçirmişik Sumqayıt Futbol Klubu ilə, 14 komandası ilə. 6-0 hesabı ilə qalib gəldiniz oyun. Bizə hesab önəmli deyil. Əsas, tabii ki, uşaq futboldur burada, yəni o qədər nəzərə çarpmıyor. Seleksiya xarakteri oyunu idi orada, uşaqları, yeni gələn uşaqları və köhnə uşaqları yoxlayırıq. Mənim maraqlı bir sual var. Neftçi klubunun, yəni böyük ənənəyə malik bir futbol komandasıdır Neftçi. Neftçi klubunun yetirmələri də, yəni yüksək liqada iştirak eləyirlər. Əsas komandaya cəlb olunurlar hətta. Əsas komandaya cəlb olunurlar. Sizin yəni ki belə bir fikriniz, belə bir layihəniz varmı ki, yəni gəncləri yetişdirərək yüksək səviyyəli bir futbolçu səviyyəsinə çatdırıb sonra digər klublara satmaq. Yəni bundan maliyyə gəlir əldə etmək fikriniz varmı? Bizim ilk öncə işimiz o əsas komanda üçün biz çalışırıq. O işlərə üzə bizim artıq klub rəhbərliyi, klub rəhbərlərimiz, digər şəxslər var ki, o işlərlə məşğul. Əlbəttə hər bir məşqçinin istədiyi o olar ki, onun tələbəsi yetişdirdiyi futbolçu ölkə xaricində oynasın, yaxşı klublarda oynasın. Amma bugünkü gündə bizim İşimiz əsas komandaya futbolçu yetişdirməkdir. Rəsmən U14 komandasında çalışdığınıza görə uşaqların, yəni hələ ki Rahibin dediyi kimi, onların yetişib milli komanda səviyyəsinə qalxmalı və s. hələ çox müddət var. Çox. Yəni çünki uşaq futboludur və burada əsas məqsəd uşaqların futbol anlayışını daha yaxşı etmək, onların hətta topla davranış qaydalarına necə rəftar eləməklərini sizin öyrətməyinizdir. Gəlin belə danışaq ki, bugün Neftçinin akademiyasında konkret olaraq elə 14 yaşlı futbolçuların o uşaqların əldə etdiyi nədir? Siz onlara nəyi öyrədirsiniz? Və biz bugün ölkədə uşaq futbolunun axsadığından danışırıqsa, söhbət Neftçidən getmir, ümumiyyətlə Azərbaycan futbolunda uşaq futbolunun problemlərindən danışırıqsa, bu problemlərin özəyində nə dayanır? Səbəb nədir? Niyə biz uşaq futbolunda özümüzü inkişaf elətdirə bilmirik ki, bugün milli komandamızda futbolçu çatışmazlığından danışırıq ki, bizim oynadacağımız futbolçu yoxdur, federasiyaya gedir, başqa ölkələrdə oynayan futbolçuları milliləşdirir və s. Bütün bunların səbəbi məhz uşaq futbolu akademiyadır. Yəni, birbaşa günah ilə klublardadır və klubda çalışan mütəxəssislərdən biri sizsiniz. Mən akademiya deməzdim. Bizdə bir akademiya var, o da Qəbələdədir. Bugünkü gündə məktəb deyək. Özümüzü bu Allahdır.
Akademiya olmaq üçün Neftçinin bir... əslində akademiya planları var. Yəni planları var, bazen tikilir. Bəli, Türk Hava Yolları futbol mərkəzi, hansı ki keçmiş İsmət Qayıbov stadionu. Bəli. Həmin o stadionda baza tikilir. Amma hələ ki siz akademiyasız, deyilsiniz. Deyilik hələ ki. İnşallah... Yəni yalnız Qəbələdir bu komanda. Bəli. Bu dediyiniz tamamilə siz razım. Amma demək olmaz ki bizdə futbol. Bizdə futbolçu yetişir sadəcə uşaqlarda bugünkü gündə xarakter çatmır. 16-17 yaşına gələn çatır uşaqlar futbolu əsl çətinlik vaxtında futbolu buraxırlar. Ailə problemi, öz problemləri, əskərliyi çatır, inusta girmirlər və s. belə problemlərlə üzləşirlər. Ona görə bizdə 16 yaş, 17 yaşında xarakter üzə çıxır. Xarakter. Bu yolda da ən önəmli xarakterdir. Ona görə də burada akademiyalar olsa, akademiyalar olsa, klub olaraq dəstək olar. Bugünkü gündə istedadlı uşaq oynaya biləcək uşaq əskəri işin həll edə bilmir. Klub da həll edə bilmir. Uşaq nə edəsin? Məcburiyyətdən gedir başqa işə, işləməyə ya əskəriyə gedir. Ona görə də yəni hansı ki o həmin o futbolçular siz hərbi xidmətdən danışsınız, onlar mərkəzi o idman ordu klubunun Moik'in tərkibində hərbi xidmətdə olurlar. Çünki idmançı olduqlarına görə, futbolla məşğul olduqlarına görə. Amma bəzən bu yəni halla onlar kənar qalırlar. Əlbəttə. Və yəni bu da ki, gələcəkdə futbolçu yetişməyə məsələsində problem yaradan amillərdən biridir. Mən sizə deyim, bizim vaxtı əvvəl iki dənə hərbi komanda var idi. Dinamo var idi, bir də Moik var idi. Həmin o istedadlı uşaqlar əskəri yaş çatanda həmin o klublarda... Həm hərbi xidmət çəkirdilər. Çəkirdilər, həmin o iki komanda da yüksək liqada oynayırdı. Bugünkü gündə Moik... Oyun praktikası davam edirdi. Bəli, bəli. Həmin futbolçular göz önündə olurlar. Yüksək liqada çıxış edirdilər. Ona görə də inkişaf edirlər. Amma bugünkü gündə Moik birinci dəstədə oynayır, Dinamo'da yoxdur. Ona görə də burada istedadlı o həmin 17-18 yaşdakı uşaqları itiririk. Əksəriyyətini itiririk. Ona görə bu barədə böyük bir problemdir. Neçə uşaqlar var, günə kimi müraciət edirlər mənim, əskərliyimiz yaxınlaşır. Aydındır. Təbii ki, bu məsələ indi klubu maraqlandıran və akademiyaları maraqlandıran məsələlərdən biridir. Aktual olaraq, yəqin ki... Qayda, o biri 14 yaşda keçdiyimiz. Bugünkü gündə 14 yaşında uşaqları biz texniki, taktiki məşqlər keçirik. Ən lazım olan bu yaşda uşaqlara texniki, taktiki məşqlərdir. Texniki, taktiki uşaq əsas vacibdir bu anda. Niyə görə? Çünki gələcəkdə ona fizika veriləcək 17-19 yaşında istər-istəməz bunun fiziki hazırlığı keçəcəklər. Bugünkü gündə bu yaşlı uşaqlara ancaq və ancaq texniki, taktiki məşqlər lazımdır. Belə başa düşürəm ki, Neftçinin Futbol Akademiyası istifadəyə veriləndən sonra kiçik yaşlı futbolçuların bu problemləri həll olunacaq klub tərəfindən inşallah. Bəs komanda olaraq Neftçi klubu öz yetirmələrini yüksək liqada əsas komandaya göndərməklə bir növ, belə deyək, nümunə rolunu oynayır digər klublara. Yəni, digər klubların da bundan bəhrələnib öz futbol məktəblərini, akademiyalarını yaratmaqları daha məqsəd uyğun olar mənim fikrimdə. Rabəsində, akademiya məsələsində biraz klublarımızın bu baxımdan xeyli problemi var. Çünki akademiya deyildiyimiz vaxt şərt o deyil ki, yəni komandaların aşağı yaş klubları 14, 15, 16 olsun. Yox, akademiya deyildiyimiz vaxt həmin o futbolçular orada məskunlaşacağı yerlər də olmalıdır, qala biləcəyi. Çünki bu seleksiya işləri aparılır və həmin o deyək ki, gediblər Lənkərandan, Masallıdan və yaxud da ki, Qusardan uşaq tapıblar ki, istedadlı bir uşaqdır. Onu cəlb eləmək lazımdır. Və Neftçi, söhbət Neftçidən danışdığımız üçün deyirik ki, Neftçi həmin uşağı, ola bilər ki, bir uşağı burada məskunlaşması üçün şərait yaratsın. Amma əgər bu say çox olacaqsa, o zaman onlar akademiyada məskunlaşa bilməyəcəklər. Və belə olan təqdirdə yalnız Bakıda qalan uşaqlar gələcəklər və Bakıda da təbii ki bütün klublarımız hamısı Bakıda məskunlaşır və bu akademiyalarında iş prinsipinə xələl gətirən amillərdən biridir. Yer gəlmişkən bugün AFFA-da mətbuat konfransı keçirildi və elit məşq layihəsinə start verilir və regionlarda biz vaxtilə küçə futbolu deyirdik. Həmin o küçə futbolundan uşaqlar yığılacaq və uşaqlar artıq AFFA-nın tabeliyində mütəxəssislər cəlb olunurlar və onlar məşq prosesində tabe tutulacaqlar və yavaş-yavaş həmin o futbolçular uşaqlar peşəkar futbolçu kimi yetişdirilib milli komandalara verəcəklər. Amma burada çox xeyli problemlər yaranacaq. İndən deyim mən bunu. Çünki bu məsələnin təbii ki, ideya olaraq yaxşıdır. Amma bu futbolçular
klub yoxdur bu futbolçularda. Oyun praktikası yoxdur. Heç bir şey yoxdur ortaqda. Yəni bunu federasiya yaradır, hə, dəstək olur. Amma bu uşağı gəldi mənim övladımı götürdü, apardı. Dedi ki, uşağın yaxşı oynayır. Bu həftədə həmin ərazidə, elə Bakıda məsələn və yaxud da ki Lənkəranda uşaq oynayır, orada o da məşq keçir həftədə 2 dəfə. Və bu məşq prosesi ilə heç bir şey əldə olunmayacaq. Çünki uşaq təmin edirlər. Çünki komanda yoxdur. Bunun oynayacağı, oyun praktikasını həyata keçirəcək komanda yoxdur. Bir az keçmişə qayıtmaq olar. Bu layihə var idi. Bura var. Nə oldu? Üçün bundan əvvəl. Nə oldu axırı? Bugün o barədə danışdıq və sualımı da ünvanladım Əhməd-Bal konfransında, həmkarlarım da oradaydı və dedilər ki, orada işlər biraz düzgün aparılmadığı üçün axsaqlıqlar olub. İndi artıq layihəni daha fərqli versiyada da həyata keçirəcək. Ümid edir ki, inşallah yaxşı olar. Akademiya koordinator gətirir. Mən digər klublarda, yəni rəhbər gətirdiysə ən azı bir rəhbərə 5 il 4 il şans vermək lazımdır. Bizdə əksər komandalar rəhbər gəlir 1 ay, 1 il, 6 ay işləyəndən sonra bir də görsün ki, o iş birliyi dayanır, işdə yarımçıq qalır. Akademiyada inkişaf istəyirsə, uşaq futbolunda inkişaf istəyirsə, proqram şəklində işləməliyik. Bu barədə danışacağıq. Telefon xəttində dinləyicimiz var, onun zəngini qəbul edək. Bəli. Salam əleyküm, kim alın? Əleyküm əsəlam, kimlə danışırıq? Köhnə, Məmmədov İsmail. Buyurun İsmail Məmmədov. İkim əlin, qonaqlarınızı da salamlayıram. İlyas müəllimə də böyük hörmətim vardır. Təşəkkür edirəm. Ancaq bir dənə şey mən sizdən xahiş edirəm, çox artıq dərəcə İlyas müəllim də məndən onunla saqlas olar ki, uşaq futbolunda məşqçi, məşqol olur bir il. Ona yuxarıdan təzik edirlər ki, bu belə olmaz, bizə nə lazımdır, bizə futbolsuz şey lazımdır. Bu düzgündə. Yəni söhbət hansı təzikdən gedirsə, məşqçi aşağı yaş qrupunda deyək ki, mən məşqçiyəm. Bizi maraqlanmır xırda nəticələr. Nəticələr bizi maraqlandırmır. Bizə oyun lazımdır. Uşaq onda sınırdır, elədir. Yox, yox, siz fikrinizi düzgün ifadə eləməzsiniz. Əsl bir özür istəyirəm İsmail müəllim. Fikrinizi düzgün ifadə eləmədiniz. Əslində klublarımızın məşqçilərdən tələbi bizə futbol yox, bizə nəticə lazımdır. Bu məsələdir ki, yəni 3 xal toplayasan və turnir cədvəlində öndə olsun. Yəni vur qabağa prinsipi olsun, gol vurun, amma 3 xal sizin olsun. Amma uşaq futbolu oynamasa da olar. İlyas müəllim də bilir ki, mən bilirəm, İlyas müəllim də yaxşı tanıyıram özüm də elə. Ona görə zəng elədim ki, İlyas müəllim bir il məşğul olsa bir komanda ilə gələn İlyas müəllimə deyirlər ki, uşaqlar İlyas müəllimi əzbər tanıyır ha. Dediyi sözü göydə qapırlar. Amma deyir ki, yox İlyas müəllim, sizin yeriniz də bura. Siz gedin 2005-lərdə başlayın. Hayır, baş məşqi davam eləmir. Yəni həmin komandayla davam eləmir deyirsiniz. Demək istəyir ki, izləyicimiz demək istəyir ki, bir məşqi bir klubun ən azı bir 3-4 il işləməlidir. Bəli, çox sonra yaş artdıqca onlardan davam eləməlidir. Məsələn, bu gün buna imkan vermirlər. Aydındır. Təşəkkür edirəm minnətdaram. Çox sağ olun. Və dinləyicimiz dediyində əslində bir həqiqət var. Yəni deyək ki, siz o 14-dəsiniz və həmin uşaqlarla işləyirsiniz, nəticələr də əldə edirsiniz. Onun yaxşı tərəfi də var, pis tərəfi də var. Yaxşı tərəfi də odur ki, bir qrup ilə uşaqlarla işləyirsən, bir müddət yaş dövrünə kimi bir yerdə irəliləyirsən. Bir pis dövrdə uşaq hər bir məşqçi akademiyada işləyən məşqçi hər yaş qrupunun uşaqlarını tanımalıdır. Uşaqlar da məşqçiləri tanımalıdır. Çünki sonra bir-birini görəndə deməsinlər ki, ancaq mən bu İlyas müəllimlə işləyə bilərəm. Futbolda elə bir yəni, şey yoxdur. Yəni bugün sizə tanıyırlar o uşaqlar bir-birini, məşqçiləri? Əlbəttə ki, tanımırlar, amma buna doğru gedir. Əgər yaşda, başqa-başqa yaşlarda məşqçilər işləsə, tanıyacaq. Məşqçi var deyil, ancaq mən böyüklərdə işləmək istəyirəm. Məşqçi var deyil, ancaq mən uşaq futbolunda, uşaqlarla işləmək istəyirəm. Bu bir tərəfdən real görsənmir. İş işdir. Rəb, yəqin sən də razılaşarsan ki, uşaq futbolla çalışan mütəxəssislər birinci növbədə psixoloq olmalıdırlar. Əlbəttə ki, çünki uşaqların psixologiyası biraz qəliz, tamam başqa cürdür. Yəni ayrı-ayrı ailələrdən onlar düzdür. Yəni fərqli xarakterlər və xüsusilə də elə yaş dövrləridir ki, onları yavaş-yavaş xarakterlərdə oturmağa başlayır, bəzən çılğınlıqları olur və s. Ona görə də bu işin öhdəsindən necə gəlirsiniz? Həmin o uşaqlarla işləmək təbii ki, söhbət tək futboldan getmir. Futbol önəmlidir. Futbol üçün yəni uşaqlar komandaya cəlb olunur. Amma bəli, o uşaqların hansı ki biz bu gün bəzi futbolçuların peşəkar karyerası olan futbolçuların yersiz, tərbiyəsiz hərəkətlərinə də şahid oluruq. Yəni bütün bunları gələcəkdə həmin uşaqlar yaşamasın deyə tənqid hədəfi olmasın deyə siz nə edirsiniz? Tam doğru sualdır. Biz bu mövzuda həm komanda şəklində uşaqlarla söhbət edirik, həm də individual söhbət edirik. Böyük bir problemdir. Uşaq var ki, o uşaqla sərt danışır. Uşaq var ki, gələ, o uşaq hər zaman xoş, tərif xoş deyir. Fərqli yanaşma. Fərqli yanaşma. O uşağı da məşqçi psixoloq olmalıdır, bilməlidir. O uşağın tutmalıdır ki, nə bizi bu uşaq nə istəyir, necə davranmaq lazımdır. Aydındır, bəli. Ona görə də, o, bir də görsən, məşqçi eyni
sert hamı ilə danışır. Orada elə uşaq var ki, şu qorxudan sabah məşqə gəlmir. Ötən mövsüm neçənci yer tutdu siz hamının yaş qrupunda? Biz 4-1 finalda vətən klubuna uduzduq. Yəni, sizdə o yer tutma məsələsində görə, yəni, ən azından. Belədir, açıq soruşacağım. Bu nəticəyə görə klub rəhbərliyinin hər hansı bir irad bildirilmədi sizə? Heç bir şey. Nəyə görə bunu soruşacağım? Çünki biraz əvvəl Rahibin dinləyicimizin də dediyi məsələ o idi ki, klub rəhbərlikləri, yəni söhbət burada Neftçidən getmir. Biz sadəcə olaraq nümunə olaraq ümumiyyətlə danışaq ki, o rəhbərliklər məşçilərdən nəticə tələb edir. Hər dəfə də bunu deyirəm ki, məşçi də işini itirməmək üçün, onsuz da klublarda, akademiyalar dediyimiz o uşaq futbolunda yetərincə məbləğ, maaş verilmir həmin o məşçilərə. Məcburdur ki, məşçi ikinci bir işinə də məşğul olsun və s. Belə olan məqamda da artıq inkişafdan söhbət gedə bilmir. Çünki İlyas müəllim gəlir, deyir ki, sən saat 4-dən 6-ya qədər və yaxud da saat 16-dan 18-ə qədər mənim məşq vaxtımdır. Gedim məşqimi keçim və çıxım gedim işlərinə məşğul olun və yaxud da o bir işinə məşğul olun və yaxud da saat 16-ya qədər başqa bir işlə görür. Diqqətini tam ayıra bilmir. Təbii ki, yəni o birinci növbədə məşqçi özünü yaxşı mənada tərbiyələndirməlidir ki, özünü o adaptasiya eləməlidir ki, mənim işim budur. Mən bunu görməliyim və məndən tələb olunan ola bilər ki, mən birinci bu siyahıda, yəni ki, çempionatda birinci, ikinci, üçüncü yeri tutmayım. Amma əsas odur ki, mən heç olmasa nəsə bir şey öyrədim, verim uşaqlara. Əlbəttə, tam doğru vurguladınız, böyük bir problemdir. Məşqçilər, biz söhbət deyiləndə bir yerdə, istər digər komanda məşqçiləri, öz komanda məşqçiləri, hamısı iki fikirli qalır çoxsu. Bizdə o barədə problem yoxdur. Mən bu məsələyə haqq verirəm, çünki mən özüm Neftçi komandasının içərisində çox olan bir adam olaraq, yəni bunun şahidi oluram davamlı olaraq ki, klub rəhbərliyi də komandaya yetərincə həm akademiya xüsusilə də diqqət ayırır və orada olan məşqçilərlə bir-bir seçilib ki, hansı, yəni burada təbii ki, önəmli olan nəticə deyil. Ən azından, o sən biraz əvvəl dedin ki, tarixi olan Neftçinin, önəmli olan Neftçinin bu ənənələrini qoruyub saxlamaqdır. Ki, bu həmin o məşqçilər onu yerinə yetirsin. Məşqçilər iki fikirli olur. Söhbət zaman istəyirsin, məşqçi qorxur futbol, düzgün oynama, arxadan hücum qurmaq, pasla çıxmaq, uduzmaqdan. Uşaq istər-istəməz. Vur qabağa prinsipi. Uşaq arxadan istər-istəməz hücumu başlayanda səhv eləyəcək. Dəfələrlə səhv eləyəcək. Onsuz da səhv eləməlidir. Səhv eləyib öyrənməlidir. Onu amma rəhbəri qəbul eləmir. Amma İlyas əlim, mən dəfələrlə şahid olmuşam uşaq liqalarındakı oyunlarda və baş məşqçi meydanda olan uşaqların üstünə elə qışqırır ki, elə həyəcanda saxlayır onları ki, yəni kənardan baxıram ki, mən o uşağın yerində olsaydım, bu yaşımda belə mən orada səhv eləyərdim. Emosional təzyiq altında saxlayır. Bəli, birbaşa olaraq psixoloji olaraq təzyiq göstərir. Çünki məşqçi o üç xal üçün çalışır. Uşaq da istərsəməz futboldan yayınır həmin anda. Ona görə də məşqçidə. Yəni 17 yaşa qədər olan futbolçularda mənə gəl bu olmamalıdır. 17 yaşdan sonra çünki 15-16 yaşlıcan burada üçün araya koordinator girməlidir. Bugün koordinatorunuz nə iş görürsünüz? Bizim koordinator dünkü günü proqram tutub bir aylıq bu ay üçün. Mən başlaşdım, o mən sənə nə demirəm. Yəni söhbət bax bu psixoloji məsələdə. Psixoloji məsələdə, acı oyunları izləyir, belə məqamlar oldu. Bizdə toplantı olur, iclas olur. Həmin iclasda bu vurgulanır. Ki bir daha təkrarlanmasın. Oyun zamanı biraz özünüz sakit olun ki, uşaqlar da sizə baxıb panikə düşməsin. Çünki uşaqdır, yəni ən azından onu məşqçi bugünkü həyəcanlıdırsa, uşağa avtomatik keçəcək o həyəcan. Uşaq bildiyini də yadından çıxacaq. Bu barədə bizdə dəfələrlə iclasda bunu koordinator deyib. Bəs koordinator belə işlərdə ortaya çıxmalıdır. O məşqçilərin oyun, niyə görə koordinator oyuna gəlir? O gəlmir ki, ancaq qələbə qazansın, çıxsın, gəlsin. Koordinator gəlir, məşqçinin hərəkətinə baxır, məşqçinin işinə baxır, uşaqların işinə baxır, nizam intizama fikir verir. Ümumi fəaliyyətə. Ümumi fəaliyyətə fikir verir. Həm məşqdə, həm məşq prosesində, həm oyun prosesində. Oyunda. Koordinatorun işidir bu. Sport 24 nöqtə saytının informasiya dəstəyi ilə Azərbaycan Radiosunda Ekstra Time layihəsini dinləyirsiniz. Bugünkü efir bələşiyyəniz aparıcılar İlkin Babayev və Rahib Əhmədoğludur. Biz uşaq futbolundan danışırıq. Uşaq futbolunun inkişafı. Problemlər. Bəli. 050-25-52-105 bizim WhatsApp nömrəmizi bir daha xatırladırıq. 050-25-52-105 bizə yaza bilərsə əgər sizə narahat edirsə bu məsələlər və yaxud da ki 497-51-83 nömrəsinə zəng vura bilərsiniz. Və biz uşaq futboluna Neftçinin akademiyasından danışmışkən biraz əvvəl ilə AFFA-nın görəcəyi işlərdən də danışdı. Bu seleksiya məsələləri, küçə futboluna uşaqları cəlb etmək, bəli, elit məşq məsələsi. Neftçi seleksiya məsələlərini necə yerinə yetirir? Yəni sizin komandalarda deyək ki 14-də hansı formada həyata keçirilir? Yəni kimlərsə gəlirsə o necə edirsiniz? Bizdə bu barədə bu işlə məşğul olan Mehman müəllim var. İnzibar işlərə başlayır. O ildə 2 dəfə bu işlə biz məşğul oluruq.
çempionata başlamamışdan öncə internetdə, Facebookda bizim reklamlarımız gedir. Elanlar verilir ki? Elanlar gedir ki, bu müddətdə 14 yaşlı uşaqlar müraciət eləyə bilərlər. Bəli. Başa düşdüm, bu müraciətdir. Amma seleksiya işlərini görən kimlərsə var? Bugünkü gündə yox, özümüz eləyir. Bu iş Həsəb Akademiyanın olmaması ucubatından seleksiya işləri demək olar ki, yoxdur. Bu işlə özümüz məşğul oluruq. Çünki vaxtı ilə biz Qəbələ Futbol Akademiyasından danışmışkən elə bir müddət də bəzi məşqçilər də hətta burada studiyamızda belə dedilər ki, Qəbələ Futbol Akademiyasında olan məşqçilərin çoxu gedib bölgələrdə digər klublardakı futbolçuları götürüb hazır futbolçuları gətirirlər, komandaya cəlb edirlər. Ona görə Qəbələnin akademiyası bu güclüdür. Bu mən iddianı da ortaya atmışlar yer gəlmişkən. Ümid edirik ki, bundan sonra sizin akademiyanız hazır olar. İnşallah o prosesləri yenidirəm. Akademiya olandan sonra bütün xırdalıqları aydınlıq gələcək. Hələ ki, yəni, hələ ki bu vəziyyətdə işləmək. Davam edirsiniz. Və istəyirəm gələcək üçün də danışaq. Nədən danışaq? Çünki bugünə qədər mənim bildiyim qədərlə uşaq futbolunda belə bir vəziyyət idi ki, 18 komanda idisə, bu 18 komanda futbolu qışa qədər oynuyordu. Yəni dekabrın sonuna kimi oynuyordu. Dekabrın sonundan sonra isə demək olar ki, 9 komanda yaya qədər sentyabra qədər futbolsuz qalırdı. Onlar heç bir çempionatda iştirak edəmirdilər. Ümumiyyətlə, nə komanda şəklində, nə fərdi. Yalnız o formada olurdu ki, İlyas müəllimin hansısa bir komandadan, keşlədən bir futbolçu xoşuna gəlib. Keşlə isə artıq bu 9-luğa daxil deyil. Və dekabrda oyunları bitdi. Keşlədən kimisə 6 aylıq icarəyə götürürdülər ki, bizə kömək eləsin, bizlə oynasın. Bundan sonraki vəziyyət nə olacaq? Və bu proses barədə danışaq, çünki ən böyük problemlərdən biri budur. Böyük problemlərdən biri budur. Hər zaman mən vurğulamışam ki, uşaqlar qalırdı qıraqda. 9 komandada, hər komandada 20 uşaq qalırdı çöldə. 200-ə yaxın uşaq qalırdı çöldə. Düz sentyabra, bir ilə yaxın. Təbii ki, biz inkişafdan danışırıqsa, bu inkişaf deyil artıq. Belə. Əlbəttə ki. Yəqin ki, buna saatlarla danışsaq, uşaq futbolunda olan problemlər bitməz. Çox təəssüflər ki, bu problemlərdə 99% hamımız bilirik, amma əməl eləmək faizi çox azdır. Bundan sonra bu proses necə olacaq? Yəni, bugünə qədər belə idi. Federasiya yeni bir qərar verir. Yeni bir qərar verib, inşallah ümid edirik ki, o problem həll olub. O çempion 2 dövr onlar da oynayacaqlar, çıxmayacaqlar. 2 dövrəli çempionat olacaq. Yəni futbol davam edəcək. Futbol da sevindirik. Tək bu ilə bitmir, amma çempionat səviyyəsini qalxızmaq lazımdır. İstəyir 10, istəyir 19-a kimi. Əvvəlki dövrlərə baxanda çempionatın səviyyəsi çox aşağı düşüb uşaq futbolunda. Olduqca aşağı düşür. Məsələn, bizim Premier Liqamızda çempionatın səviyyəsi aşağı düşüb qalıb ki, uşaq futbolunda, yəni ona görə də bunun qarşısını öncədən almaq lazımdır. Yəni nə etmək olar? Deyir sizə almaq olar. Yəni siz mütəxəssissiniz. Nəyə? Məsələn, 10 yarış, 10-13 yaşa kimi bir layihə uşaqları həvəsləndirici öncə çempionat başlamaq, öncə bir turnir də eləmək olar. Qısa müddətli turnir eləmək olar. Məsələn, ara vaxtı çoxdur çempionat. Sentyabr qısa müddətli yarışa qədər bir həftə 10 günlük həmin o klubların turnirini keçirtmək olar. Orada prizlər təşkil etmək, motivasiyada uşaqları sevdirmək lazımdır. Vaxtı ilə o Bakının bəli, Bakıda olurdu, Qəbələdə olurdu. Turnirlər keçirilirdi. Hətta Qəbələdə Qəbələ Cup keçirilirdi vaxtı ilə. Ayrı-ayrı dünyanın ayrı Fənərbağçadan, Manchester United-dan belə gələn futbolçular vardı ki, bugün o futbolçular həqiqətən əsas heyətlərdə oynayırlar klublarda. Onlar vaxtı ilə Qəbələdə, Qəbələ Cup-da mən özümlə bir dəfə iştirak etmişdim. Bir həftə 10 gün müddətini əhatə edirdi həmin o turnir müddəti. Çünki bu turnirlərin sayı nə qədər çox olsa, futbolçu nə qədər çox oynasa, bir o qədər inkişaf deməkdir. Bir o qədər inkişaf deməkdir. Əgər bir gün il ərzində uşaq biri var 20 oyun oynasın, biri var 40-50 oyun oynasın. Ona görə Avropadan, biz ona görə geri qaldıq ki, Avropadakı akademiyadakı uşaqlar il ərzində ən azı 6-7 turnirdə iştirak edirlər. Biz amma çox təəssüflər olsun ki, birinə gedəndə sevinirik. Uşaq futbolunda motivasiya da böyük rol oynayır. Ona, yəni motivasiya yaratmaq lazımdır, sizin dediyiniz. Motivasiya olmalıdır birinci. Uşağı həvəsləndirmək lazımdır. 14-dən 15-16 yaşacan bir başqa cür turnirlər təşkil eləmək lazımdır. İlk öncə uşağın o problemlərini təmin etdikdən sonra uşağın istər bir oyun ola bilər ki, pis oynaya bilər. Digər oyunda daha gözəl oyun sərgiləyir. Yəni, hər iki halda məşqçi onu yəni pisləməməlidir ki, uşaq ruhdan düşməsin. Siz bayaq dediyiniz kimi, məşqçi həm də pedaqoq olmalıdır. Uşağın psixologiyasını öyrənməlidir. Hər bir uşağı da fərdi yanaşmalıdır. Ən çox da bugünkü gündə uşaq problemlərdən böyüdür birinci xarakter. İndiki uşaqların
90%-ində xarakter problemidir. Ona görə inkişaf necə? Çünki yəni bu gün akademiyalar yoxdur və uşaqlar məşqdən sonra məşqə qədər hansı işlə məşğul olur, bu barədə məşqçinin xəbəri yoxdur. Bəli. Məşqdən sonra gedib hansı işlə məşğul olacaq, yenə məşqçinin xəbəri yoxdur. O uşağın nə qidalanması ilə bağlı məlumatı yoxdur. Bilmir uşaq ac gəlib, susuz gəlib və yaxud da tox gəlib. Bundan məlumatlı deyil və həmin o uşaq gedib nə işlə məşğul olur? Futbola zərər verəcək nə işlə məşğul olur? Hansı vərdişləri var? Təbii ki, akademiyanın olması bütün bunların səbəbidir. Görünməyən tərəflər çoxdur. Uşaq futbolunda problemlər həddindən artıq çoxdur. Komandalar var ki, top tapmır. Məşq eləmir. Forma tapmır. Oyuna gedə bilmir. Bugün Neftçi komandası hər bir şeylə təmin olunub. İstər forma baxımından, istər top baxımından. Yəni, sizin... Biz aydın da. Neftçi klubundan söhbət getmir. Neftçi klubu da Qəbələdir. Digər klublar. İndi digər klublardan danışırıq. Bugün konkret Neftçidən danışırıq. Neftçidə uşaq futbolundan inkişafınla bağlı siz deyirsiniz bizim koordinatorumuz, özümüz, klub rəhbərliyi və s. bütün dəstəyini göstərir. Siz yeni rəhbərlik hələ ikinci ildir artıq iş görür. Təbii ki, bu uşaq futbolunun inkişafı uzun bir mərhələni əhatə edən prosesdir. Amma buna baxmayaraq bu geridə qalan müddətdə nəyə nail olmuşsunuz, nə əldə eləmişsiniz? Söhbət nəticədən getmir. Yəni turnir cədvəlində birinci, ikinci yerdən getmir. Akademiya olaraq siz uşaqları yetişdirmək üçün, onlarda həqiqətən o futbol sevgisini aşılamaq üçün hansı işlər görmüşsünüz? Nailiyyətlər. Konkret İlyas Qurbanov nə iş görür? Onu ancaq bizim qıraqda, yəni onu koordinatorumuz deyə bilər, klub rəhbəri deyə bilər. Mən demirəm, yəni özünüzü tərifləsə, bu məsələn sualımı buna görə Biz bacardığımız qədər uşaqlara futbol öncə futbolu sevdirməliyik. Mən şəxsən birinci uşaqlarla söhbət eləndə təhsillə futbol. Deyirəm, valideyn sizdən iki şey istəyir. Təhsil, bir də futbol. Təhsil demişkən, İlyas məhəm, buyur, mənim fikrimcə, uşaqlar əgər futbolu sevməsələr, gəlməzlər ora. Daha doğrusu, sevgini öldürməmək lazımdır. Sevgi yaratma olsunuz da, sevgisi olmasa gəlməz. Təbii, bir də ki, təhsil məsələsində futbolçunun meydanda uğur qazanmasının ən birinci amili sağlam düşüncədir. Zehnini inkişaf eləməkdir. Əlbəttə ki, o meydanda ani qərarlar verir. Və hətta futbolçular arasında deyir ki, bu futbolçunun başı işləyirsə, o yaxşı futbolçu olacaq. O yaxşı futbolçu olacaq. Çünki bilir ki, hansı məqamda hansı addımı atmalıdır. Bəli, düşünənə qərar verir. Vaxtilə özünüz də, İlyas mən futbol oynamışsa, ən azından yəni, bunu siz daha yaxşı bilərsiniz. Futbolda ən önəmli birinci başdır. Baş olandan sonra ona güc də verəcəksən, sürət də verəcəksən, dözümlük də verəcəksən, texnikasını öyrənir. Bu uşaqların fiziki göstəriciləri necədir? Çox. Qənaətbəxş deyil. Çox pis demək olar ki. Çünki yemirlər. Düzgün qidalanma var. Valideynlərlə dəfələrlə bu mövzuda danışır. Uşaqda baxırsan ki, baş var, ağıl var, texnika var. Gəl ki, fiziki cəhətdən geri qalır. İnkişaf eləmir. Çox cılız qalır indiki uşaqlar. Ona görə də beynəlxalq turnirlərə getdiyimiz vaxt uşaq akademiyaları gedirlər, ayrı-ayrı ölkələrdə bu turnirlərdə iştirak edirlər və çox təəssüf ki, Azərbaycanda hələ də qlobal bir nəticə əldə edən klub olmuyor bu baxımdan. Və ən yaxşı dediyimiz Qəbələ belə ötən Emin İmamaliyevin baş məşqçiliyi o bəli, Çempionlar Liqasında oynadı. Yəni elə bir böyük bir uğur qazanmadı. Bir tur keçdilər deyəsən onlar. Bir tur. Bəli. Ona görə də bu uşaq akademiyalarının digərlərlə müqayisədə uzağa getməyək. Qardaş ölkə Türkiyənin akademiyalarına baxaq, Rusiyaya baxaq. Yəni onlarla müqayisədə bizim futbolçuların hətta görkəmləri belə çox cılız qalır onların yanında. Bəzən deyirlər o lipa söhbəti ki, yəni sanki onlar da futbolçular lipa idi. Yox, çünki onlarda düzgün sxem var və akademiyada düzgün inkişaf yoxdur. Onlarla müqayisə eləmək düzgün olmaz. Çünki onlarda məsələn 14 komandası, bizdə bir komanda güclə 20 nəfər yığırıqsa, onlarda 14 komandası azı 5 klubu var. Tək 14? Tək. Elə klub, elə yaş qrupu var, 10 komandası olur. Ona görə də onlar yaxşıdan yaxşı seçirlər. Birinci komandaya gəlmək üçün o etablar keçir. Amma bizdə bir komanda var rəqabət aparmaq üçün. Hər yaş qrupuna biz 20-22 nəfər uşaqları güclə seçirik. Amma digər Avropa ölkələrində bir yaş qrupunun ən azı 5-10 komandası olur. Yəni, bizdə onda rəqabətdən söhbət gedə bilməz. Əlbəttə ki, gedə bilməz. Onlar tam başqa sistem. Ona görə uşaq futbolunda bizdə böyük bir problemlər var. Bir də ən böyük problemlərdən biri də odur ki, məşqçilərin uşaqları oynatmağı məsələsində. Bəzən olur ki, hansısa bir uşağın valideyni ilə, uşağın özü ilə yəni, münasibətlər yaxşı olmur və artıq orada prinsipallıq
ön planda olur ki, mən onunla prinsip, uşaqla məşqçi prinsip aparıb. Qəti olmaz. Məşqçi uşaqla qəti prinsip aparmaq. Oynatmır, ehtiyata saxlayır. Hansı ki, uşaq inkişafından danışır. Uşaq necə kapriz edirsə, valideyn necə kapriz edirsə, yenə də məşqçi öz işini görməlidir. Amma bir şey də var da. Fikirlər olur. Right, bilmirəm, sən uşaq futbolu nə dərəcədə həmin o oyunlarını izləmirsən yoxsa yox. Valideynlər birbaşa məşqçiyə təsir eləyirlər. Məşqin işinə qarışırlar. O dərəcədə, yəni, bəli, bu o dərəcədə elə bir vüsət alıb ki, yəni akademiyalarda artıq valideyn gedir ki, mənim uşağımı niyə oynatmırsan və yaxud da ki, oyunlarına gedir məşqin, yəni oyun vaxtı məşqə kənardan təzyiq göstərir. Yəni bütün bunlar qəbul olunmaz haldır. Buna birinci növbədə şərait yaradan məşqin özüdür. Bəli. Açıq danışıq, məşqin özüdür. Çünki o valideynə bir dəfə desə ki, bir də belə bir addım atsan, sənin övladın bu komandada olmayacaq. Valideyn artıq biləcək ki, o öz övladının gələcəyini təhlükəyə atır. Məşqçi üçün önəmli olan onun birinci növbədə xarakteri olmalıdır ki, yəni mən bu qərarı verirəmsə, sən qərarına hörmətlə yanaşmalısan. Yalnız belə amma, yanaşma şəkli. Təbii, burada önəmli olan məşqçinin o dediyimiz egosu burada, olmamalıdır. Burada problemlər çox. Burada valideyn öz uşağını fikirləşir. Ancaq deyim, mənim uşağım oynasın. Amma məşqçi klubda 20 uşağı varsa 20 uşağı fikirləşir ki, 20 uşağın 20-si də oynamalıdır. 20-si də oynamalıdır eləsi, nəticəli də olmalıdır. Eləsi çox oynayır, eləsi az oynayır. Ona görə də burada valideyn var, yox deyim, ancaq mənim uşağım olmaz. Həm də hər uşağın fiziki göstəricisi eyni ola bilməz. Məsələn, heç bir məşqçi ki... heç bir məşqçi də yaxşı uşağı qoyub pis uşağı oynatmaz. Ümumiyyətlə pis uşağı yoxdur. Sadəcə fiziki göstəricilərlə fərqlənir. 11 nəfər də meydana çıxır. Yəni hamı gəlir milli komandaya düşmür məsələ. Ona görə də yüksək liqa var, birinci dəstə var, həvəskar liqa var. Hərənin özünə uyğun səviyyədə futbolçu yetişir. Bu barədə bizim valideynlər böyük bir problemdir indiki zamanda. Bizim valideynlər həm məşqçinin işinə qarışır, həm rəhbərliyin işinə qarışır, həkimin işinə qarışır. Tək məşqçinin yox, valideyn var, bütün rəhbərliyin işinə qarışır. Və bütün vasitələrdən istifadə edir ki, övladı komandada oynasın. Valideynlər var ki, çox klub yaradırlar. Və telefon xəttində dinləyicimiz olmalıdır, onun zənginini qəbul edək. Axşamınız xeyir olsun. Salam əleyküm. Kiminlə danışırıq? Kimət? Eşitməyəm, sən mümkünsə biraz ucadan danışın. Hikmət. Buyurun, haradan zəhvurmuşsun bizə? Bu futbol, uşaq futbolu çox həqiqətən də çox yaralıdır. Aha. Çox bərbat vəziyyətdədir. Həddindən artıq bərbat vəziyyətdədir. Uşaq futbolu, bu bayaq bu qardaş yaxşı oğlanları ki, bu problemlər çoxdur. Yer gəlmişkən, xatırladım ki, qonağımız Neftçinin U14 komandasının baş məşqçisi İlyas Qurbanovdur. Bəli, buyurun, fikrinizi tamamlayın, Hikmət müəllim. Yəni, problem deyirsiniz. Bax, sizin konkret olaraq dediyiniz problem nədir? Mən dediyim problem uşaq futbolunda gəlir, uşaq 17 yaşına çatır, məşqçi deyir ki, səndən futbol çıxmaz, sən çıx get, sən gid özə klub axtar. Uşaq hala getsin, axtarsın klub özünə. Kimə müraciət eləsin? Bu, atlenin bazıları yaranmalıdır. Haradasa. Bu, hansı trener, hansı məşq, uşağı ki, bəyənməyir. Yönətmələr də ora, geçsinlər uşaq ora, orada bir atlenin məşqçi olmalıdır. Uşaq, həmin o trenerlər ki, hansı ki bəyənmirlər ki, bu uşağı səndən futbol çıxmaz, sən get özlə klub axtar. Bu uşaq geçsin ora. Azından bu uşaqla həvəsləndirməlidir bu uşaq ki, sən dahisən, sən beləsən, sən eləsən, uşaqlar sindir olmalıdır. Əgər futbol əldə eləmək istəyirlərsə. Aydındır. Təşəkkür edirik. Minnətdarıq. Çox sağ olun. 050-25-52-105 WhatsApp nömrəmizdir. 497-51-83 telefon nömrəmizdir. Hörmətli dinləyicilər. Buyurun, İlyas bəy. Doğrudan da bu yaşda, bir yaxşı söhbət elədim. 17 yaş böyük bir problemdir bu uşaqlar üçün. 17 yaşında uşaq dublə düşmədisə, əvəzedici komandaya düşmədisə, uşaq qalır çöldə. Ona görə də klubların sayı çox olsa, uşaq gedib başqa yerdə özünü sınamalıdır. Tək sınmamalıdır. Bugünkü gün Neftçiyə düşmədim əvəzedici heyətə. Bu ilə həyat dayanmır. Davam eləməlidir. Digər klublarda gedib özünü sınamalıdır, yoxlamalıdır. İndi klub demişkən, bugün həmin o dediyim elit məşq layihəsi, Afan layihəsində məhz bu məsələlər də deyildi ki, o artıq 19 yaşa qədər bütün futbolçular, yəni hansı ki siz deyirsə özünüzə komanda tapa bilməyəcəksə, amma yaxşı keyfiyyətli futbolçular, yəni ola bilər hansı bir nəticə olsun. Onlar həmin o uşaqlar orada olacaq. Onlar xüsusi məşqlərlə həftədə 2 dəfə ya 3 dəfə məşq keçiş prosesinə tabe tutulacaqlar. Həmin o məşqçilər də, həmin o məşqçilərə də Dalğa Arenada xüsusi bir dərs prosesinə cəlb olunacaqlar. O məşqçilər, mən də düz orada soruşdum, gələn həftə yox, o bir həftə məhz bu mövzu verilişimizə müzakirə olunacaq ki, bugün biz uşaq futbolundakı məşqçilərin açığı çoxunun təcrübəsizliyindən, savadsızlığından
şikayətlənirik. Həmin o AFFA-nın layihəsinə cəlb olunan məhçilər nə dərəcədə bu işin öhdəsindən gələcəklər? Yəni, əgər elədirsə, akademiyalarda olan bu qədər məhçil var və bizim akademiyalarımız çox yaxşı vəziyyətdə olardı. Problem deməli məhçilərdə də həm də ki, məhçilər özlərini bu cəhətdən inkişaf elətdirmirlər. Bax, konkret oraya sualımı da sizə verim ki, siz özünüzü indi düzdə akademiyalar məhçilsiniz, təbii ki, bu az uğur deyil. Yalnız pro olmaq üçün bir addım qalıb. Amma buna baxmayaraq, yəni məhçi bugün 14 liqasındasınızsa, təbii ki, məqsədiniz daha əsas komandaya doğru getməkdir, yuxarı yaş qrupları və əsas komanda. Amma konkret olaraq özünüz nə edirsiniz özünüz üçün ki, bunu işinizi biraz təkmilləşdirəsiniz? Gözəl sualdır. Məhçilər də savadını artırmalıdır. Buna görə də biz məhçiləri də xarici ölkələrdə kurslara getməliyik. Bu yöndə işlər görülməlidir. Tək biz təcrübə mübadiləsi aparılmalıdır. Əlbəttə, 100-100. Biz tək AFFA-nın keçirdiyi kurslarla kifayətlənməməliyik. Düzdür, xarici təcrübə günləri, daha. Bu günləri mənim sənədim var, diplomum var, məndən yoxdur sözü, mən qəbul eləmirəm. İnsan ömrünün axırına kimi öyrənməlidir. Bizim də bilmədiyimiz çox şeylər əlbəttə var. Ki, ona görə də bunun üçün də yenə dedirəm, xarici ölkələrdə kurslara getməyə lazım. Hələ digər dövlətlərdən mütəxəssislər də cəlb olunub, seminarlar da keçirilə bilər bizim məşqçilər üçün, mütləq deyil hamının getməyi. Yəni, oradan da cəlb oluna bilər. Ən azından gedəndə daha real görürsən də orada akademiya. Maddi texniki bazası ilə tanış olmaq baxımından deyilsiniz. Bəli, bütün bazı akademiyadakı gedən işləri görürsən, götürürsən, soruşursan, ünsiyyət qurursan, bu daha yaxşı. Daha effektlidir. Biri var, danışasan, bu az məlumatdır. Əslində, vaxtilə görüb danışasan, bu iki qat məlumatdır. Vaxtilə klubların, deməli, akademiyalarına AFFA tərəfindən mütəxəssislər, xarici, əcnəbi mütəxəssislər cəlb olunmuşdular və onların hesabına həmin Azərbaycanlı yerli mütəxəssislər gedib ayrı-ayrı ölkələrdə o təcrübə mübadiləsində gedirdilər. İstər Qarabağ olsun, istər Neftçi olsun, digər klublarımızın hamısında vardı. Sonradan klublar məhz o əcnəbilərin işini öz işlərinə, klub daxili işlərinə müdaxilə kimi, AFFA-nın sanki müdaxiləsi kimi qiymətləndirdilər və yavaş-yavaş bu proses də sıradan çıxdı. Axsadı və sıradan çıxdı. Bəli, yəni bilmirəm, indi o inkişafa mani olmaq üçün atılmış bir addım və yaxud da bizim işimizə qarışmamaq üçün bir addımdır. Yeri gəlmişkən, elə bu uşaq futbolundan danışmışkən, klublara yetərincə pul ayrılır, istər federasiya tərəfindən və hətta bəzi klublarımızın da içində Neftçi qarşıq UEFA-dan keçirdiyi oyunlarda gəlir əldə olunur. Gəlir əldə edilir. Və o həmin o gəlir o klubun öz hissəsi, o başqa. Amma federasiya uşaq futboluna diqqət və qayğı üçün hər kluba eyni məbləğdə pul ayırır. Amma klublarımız nə edir? Hansı istiqamətdə? Həmin o pulu əsas komandaya xərcləyir ki, mən əsas komanda Premier Liqada 1-ci, 2-ci, 3-cü yerləri tutmalıyam ki, növbəti mövsüm Avropa Liqasında, Çempionlar Liqasında mübarizəni davam etdirim. Bəs mənim gələcəyim həmin o uşaqlar aqibəti nə olacaq? Bu ikinci dərəcə məsələdir. Əlbəttə, doğru vurguladınız. Çox təəssüf ki, bizdə belədir. İnandırın, bizdə elə klub var ki... Yəni, bizdə deyirsə, elə dinləyicilərdə Neftçi kimi başa düşməsinlər. Yox, Neftçi yox, Azərbaycan futbolundan. Biz ümumi danışırıq. Neftçidəki durum bəllidir də, danışmışıq, görüblər. Neftçi kimi klublar imkanı olsa, uşaqların sayı günü-gündən artar. Futbolumuz da artar. Çox təəssüf ki, çox azdır. Yəni bu proses başlayır Neftçidə də, ümid edirik ki, ən qısa zamanda həmin o yetirməyə görəm. Çox təəssüf ki, Qəbələnin maddi duruma düşməsi istər-istəməz akademiya öz təsirini göstərəcək. Vaxtı ilə bu Bakı klubu üzləşdi bu proseslə. Bəli. Neçə uşağın önü kəsildi. Maliyyə böhranı ilə. Bəli, ona görə çox təəssüf ki, bizdə bir layihə uzun müddətdir getmir, sonra da deyirik ki, məşqçi yoxdur, uşaq yoxdur. Bir, oturub demirik ki, bir işi görmək üçün futbol inkişaf edir. Uzun müddətli iş olmalıdır. 5 il olmalıdır. Hansı gəlib klub koordinator, uşaq futboluna rəhbər gəlib, 5 il işləyib. İlyas müəllim, indi siz deyirsiniz 5 il işləmək və s. Amma bugün nə klub rəhbərliyi o postunda 5 il qalmır. Yəni, davamlı olaraq klub rəhbərliyi dəyişir. Digər bir tərəfdən, Azarkeşin tələbi də səbri də o 5 ili gözləmək istəmir. Bizə problemi sən gedir. Biz gələ əsas komandayla öz uşaq futbolunu qarışdırmamalıyıq. Yəni bugün götürən milli komandanı akademiya anlat. Sırf gətirdiyi rəhbəri ilk öncə ölçüb biçməlisən ki, bu ilə uzun müddətdir mən kontrakt bağlayacağım. Ən aşağısı 5 il. 15 ildən sonra işi tələb edəcəksən. 5 ildə nə gördün? 1 ilə, 2 ilə akademiyada heç nə eləmək olmaz. İnandırım sizə, biz öz-özümüzü aldadmış oluruq. Yəni, mən sizi başa bu bina deyil ki, maliyyə ayrasan, gedib bina tikəsən,
işçi tutasan, gecə gündüz işlədəsən. Xeyr, bu etapla futbol məktəb deməkdir. Birinci, 10-cu sinifə kimi şagird, futbol da eynidir. Birinci sinifə, 10-cu sinifə kimi ardıcılıq etməlidir. Bir dərsə gəlməsə uşaq o məşqi yaddan çıxardacaq. Ona görə də burada xırdalıqlar çoxdur. Bir akademiyədə iş görmək istəyiriksə, öncədən yəni, uzun müddətli proqram olmaq. Bir işləyir, bir rəhbər, sabah gəlir ki, yox, onu cırıb tullur, başqa sistemdə işləyir. 2 il işləyir, 3 il, o birisi gəlir, yox, bu sistemdə işləyir. Ona görə də hər şey yarımçıq qalır. Yəni, sanki uşaq bugün rus dilini öyrənir, bir həftə sonra onu ingilis dili keçirdilər, bəli, bəli, alman dili əsar. Bəli, bəli, məşqçi də özü, bir gün gəlir, deyir ki, uzun oynayacaqsan, rəhbər, bu məşqi buna, koordinatordur, məşqi buna uyğun planlaşdır. Bir ildən sonra başqası gəlir, pas arxadan hücum qurmaq. Ona görə də deyirəm, bizdə çox təəssüflər olsun ki, yarımçıq qalır çox işlərimiz. Ən böyük problemlərimizdən biri Rahib, stadion məsələsidir. Klublarımızın ən böyük problemlərindən biri. Yəni, oyunlar Dalğa Arena stadionunda keçirilir. Qışın oğlan çağında, o sazağın qarşısında körpü uşaqlar, külək bir tərəfdən. Orada yəni, insan özü dayananda, hətta məhşilər belə o tir-tir əsir. Qaldı ki, o uşaq o soyuqda futbol oynayır. Məcbur növbəti gün xəstələnir və məşqə də gələ bilmir. Yəni bu davamlı bir prosesdir. Çünki klubların bəli, yay vaxtı istidən orada dayanmaq olmur. O rezinin suyunu ötür. Rezin istidən uşaqlar oynamaq. Qışda da çox toz, torpağın külək. O oyunda biz oyuna qaydanda inansın bir həftə toz təmizdir üstümüzdə. Dənizin qırağı olduğuna görə. Qum. Bütün qum olursa. Ona görə də hələ öz meydançasında qəbul eləsə daha yaxşı olar. Və hər bir xırda problem uşaq futbolunun inkişafına mane olur. Neftçi məşqlərindən siz özünüz məşqlərinizi orada keçirsiniz. Biz bugünkü gündə Rəvan bazı deyilən bir şey Qaraçı qəsəbəsində yerləşir. Ora keçmiş Rəvan klubunun icarə əsasında siz orada oynayırsınız. Yer gəlmişkən Neftçinin özünün də həm klubun rəhbərliyinin yerləşdiyi oyuncu vahidi binanın həyətində də bir stadion var. Orada da məşq prosesi keçə bilər. Bakıxan rəsibəsində, Bakıxan rəsibəsində orada Türk Hava Yolları futbol mərkəzi var ki, 3 meydançıya deyəsən. Səhvələnməyəmsə, 3 meydançıda istifadə edir bizim 19 yaşlarımız, 17 yaşlarımız. Əsas komanda. Əsas komanda. Bəli. Yəni, həmin o meydançılar da var. Ən azından yavaş-yavaş təkmilləşməyə doğru gedir bu proses. İnşallah təmir bitəndən sonra bütün komanda ora köçəcək. Bütün komanda oradan yararlanır. Bütün yaş kateqoriyaları. Bütün yaş. Təbii meydançadan istifadə edəcək. Bugünkü gündə mənə elə gəlir ki, bu süni meydançalardan uzaqlaşdıq daha yaxşı olar. Bugünkü gündə 10 yaşlı, 12 yaşlı uşaqlar gəlir dizindən şikayət edir. Diz problemi, bel problemi çıxır onlar da. Mən bildiyimə görə süni ot örtüyündə oynayan uşaq və ya yeni yetimə təbii ot örtüyündə oynayanda müəyyən çətinliklərlə üzləşir. Adaptasiya, yəni ki, uşaqlar böyüklər belə o prosesi yaşayırlar. Böyük komanda niyə görə, məsələn, süni ot örtüyündə məşq edən komandalarımız, məsələn, Qəbələ, ya Neftçi, ot örtü, təbii ot örtü, onlar istərsən bir gün öncə ot örtüyündə məşq edirlər ki, ora öyrəşsinlər. Adi düşün, məsəl üçün, Neftçi ilə Keçli oynayır, Ask Arena stadionu, yəni keçmiş Şəfa stadionunda oynayır və Neftçi səfər oyununda, yəni Bakı daxili səfər oyununda çıxır və həmin o stadionda istər-istəməz Neftçinin istənilən futbolçusu həmin oyundan bir xal üçün çıxır, əmin ola bilərsən. Bir də ən böyük istəyi o xal da deyil, zədələnməsin. Çünki betonun üzərində oynayırlar. Yəni, yalnız orada belə nazir bir örtüdür. Ən çox da legionerlər orada özünü çox qoruyur ki, düz o yerdə futbolçu elə şey can yandırır. Tam gücündən istifadə edə bilmir. Diqqət edəm, ən çox da legionerlər süni meydançada özünü çox qoruyurlar. Hətta oynamaq istəmirlər. Bəzən, yəni, futbolçuların özlərinin həmin oyun prosesində meydana çıxandan sonra, qısa müddətdən sonra artıq ya ayağını tutacaq ki, mən dəyişdirəcəyim. Bu proses davamlı şəkildədir və yaxud da ki, oyundan əvvəl hətta onlar deyirlər ki, mənim belimdə ağrı var, ayağımda ağrı var. Çünkü bilir ki, gedib sönüb ot örtüyündə oynayacaq. Təbii bu. Amma üçün sevindirici haldır ki, təbii otların meydançaların sayı çoxalır günü-günü. Təbii, bununla bağlı. Ümid edir ki, uşaq futbolda qısa zamandan sonra təbii meydançılarda oynayacaq. Buna bağlı ilə Futbol Federasiyasının layihəsi var. Hətta Gəncədə də son vaxtlar artıq o stadionlar tikilməyə başlanıb. Tovuzda da elə bir layihə həyata keçirilirdi və ən azından istəyirik ki, həmin o meydançaların sayı çoxalsın, təbii ot örtüyü. Amma bu da ki, problemdir. Çünki ota baxmaq lazımdır. Bu da ki, vaxtında maliyyə tələb edir və bəzi klublar, biraz əvvəl İlyas müəllimin dediyi kimi, bəzən futbol mayakaları belə, yəni həmin o köynəkləri belə təmin edə bilmir futbolçular. UEFA-nın qanunu olmasa uşaq futbolunu ləğv eləyərlər. Elə klub var.
Bəli. Yəni mən indi çox real danışmaq istəmirəm o klublara. Yox, onu real danışmaq lazımdır. Bunu deməsə elə hamı da elə bir hər şey yaxşıdır, belə də gedir. Onu demək lazımdır. Klub var ki, istəməz. UEFA-nın o qanunu olmasa formal olaraq saxlayıb deyirsiniz. Bəli, bəli. Məcburiyyətdən. Çünki sabah getdi, düşdü Avropa liqasına. Tələb tələb var ki, həmin o düşə bilməyəcək birincisi. Çünki o, yəni tələbləri cavab verir. Yəni oynaya bilməyəcək birincisi. Premier liqada oynaya bilməyəcək. Klub rəhbəri var ki, fikirləşir ki, istər məşqçi də var, klub rəhbəri də var. Fikirləşir ki, mənim pulum var, sabah gedib istədiyim oyunçunu alıb gətirəcəm. Ona görə uşaq futbolu keçir ikinci plana. Çox təəssüf. Bugün uşaq futbolu ikinci yox, artıq neçənci plana düşüb. Çünki biz inkişafdan danışırıqsa, inkişaf futbolda, bu uşaq futbolunda ümumiyyətlə yoxdur. Klublar yenə deyirik ki, əsas komandalarını düşünürlər. A komandanın maksimum divizyonda oynayan komandamız. Yəni ondan o tərəfə həmin o 19 və 17 yaşlılar isə Avropa arenasındansa bir elit raundlarda mübarizə aparanda diqqət mərkəzində olur. Ondan sonra yaddan çıxacaq həmin o komandalarda. Və son olaraq istəyirəm, biz İlyas müəllimdən uşaq futboluna bugün valideynlər öz övladını istəyir ki, futbolla məşğul olsun. Nə etsin? Konkret olaraq sizə müraciət və yaxud da ki, yəni mən uşağımın futbolçu olmaq üçün birinci növbədə nə etməliyəm? Bugün biz uşaq futbolunda bu qədər problemdən danışırıqsa, problemləri də deyən dinləyici, eşidən dinləyici deyəcək ki, uşağımı mən onu aparım, niyə? Onsun kəf yoxdur, nə aparıram? İlk öncə məşqçiyə inanmalıdır. Hansı kluba aparırsa aparsın, həmin klubu məşqçilərinə inanmalıdır. Uşağın klubun məşqçisinə, klubun rəhbərliyi inanmır. Valideyn necə inansın? İnanmırsa orada işdən, inkişafdan danışmaq olmaz. Aparmaz. Yəni valideynin inanmağı üçün hansı iş görülür ki, valideyn də onu görsün? Gəlib məşqləri izləməlidir. Aha. Həmin gəlir klubu izləyir, sabah o valideyn oyun prosesində müdaxilə eləyir də. Qıraqdan. O məşqçidən asılıdır. Tribunsuz da oyunda da tribunadan baxır da valideyn. Yox. Yəni uşağın futbolu sevdirmək istəyirsə, mən həqiqətən rəqib komandanın uşaqları təhqir edən valideynləri görmüşəm. Dəfələrlə görmüşəm. Yəni mən sadəcə adam söz tapmır elə məqamlarda ki, o da sənin övladındır. Necə yəni insan necə o uşaqlara qarşı elə davranışlar sərgiləyə bilər? Çox çirkin. Təəssüfləndirici. Birinci valideyndən özün biz təlimatlandırmalıyıq. Soru uşaqları. Dinləyicimiz var, onun zəngini də qəbul edək. Son dinləyicimizi. Axşamınız xeyir olsun. Alo. Eşidirsiniz bizim? Alo. Alo. Salam aleyküm. Aleyküm salam. Kiminlə danışırıq? Adım Əbdülvahidov, Binə kəndindən. Buyurun, sizin vaxtımız çox azdır. Çox qısa olaraq fikrinizi deyin. Çünki bu futboldan danışanda küçə futbolunu diqqət çox böyük ayırsınlar. Nə üçün ki? Neçi komandasında Banişevski, Markarov, Sikolnikov, Smolnikov, Duaye, Bruxli, bunlar hamısı küçə futbolundan gəlib. Burada puxsalaşırlar. Başa düşdüm. Biraz əvvəl mən yəqin aydındır. Mən biraz əvvəl efirdə dedim ki, bununla bağlı AFFA artıq yeni layihəyə başlayır və sentyabrdan etibarən həmin o layihədə küçə futbolu dediyimiz o uşaqları küçədən yığacaqlar və onlar da cəlb olunacaq. Çox sağ olun. Təşəkkür edirəm. Minnətdaram. Çox sağ olun. Təşəkkür edirəm. Son olaraq həmin o uşaqların valideynlər tərəfindən komanda yazılması. Öncə xahiş olunur ki, uşağı kluba gətirib məşqçiyə etibar eləsinlər, uşağı sərbəst bıraxsınlar. Uşağın işinə qarışmasınlar, məsələn, uşağın fikri məşqçidə olsun. Yəni məşqçinin ədalətinə tam güvənsinlər. Bəli, bugünkü gündə mən sizə səmimi deyirəm, məşqçilər var, yaxşı məşqçilərimiz var. Var, sadəcə, təbii ki, var. Bugünkü gündə biz uşaqla problemimiz yoxdur, valideynlərlə problemimiz var. Bugünkü gündə valideynlər uşaqlarına pul gözü ilə baxır. Gələcəyin potensial olaraq yaxşı futbolçu olsa, qazan gələcək. Biz Azərbaycanlı futbolçuların transfer məsələsi biraz gəlsin. O çətin proses. Vaxt var idi, Azərbaycan futbolunda pul 20-22 yaşından sonra görsənirdi. Pul qazanmağa başlayırdı futbolçu. Bugünkü gündə indi Neftçi klubu büdcəsi yaxşı olan klublar uşaqlara köməklik edirlər. Kimin evində ailə vəziyyətinə uyğun. Həmin uşaqlar maaş alırlar. Maaş alırlar. Ondan da istifadə edir valideynlər. Ya bunu biznes xarakteri. Amma bir məsələ də var ki, həmin o uşaqlar əvəzedici heyətdən, yəni ikinci komanda, dubl deyilən o ikinci komandadan cəlb olunur əsas komanda. Bir müddətdən sonra isə sanki indiyə qədər əvəzedici heyətdə oynayan futbolçu bu deyilmiş kimi
elə böyük bir iddialarla, danışıqlarla, yəni oyun ilə də bir şey sərgiləmir ha. Sadəcə olaraq çox böyük, çünki ona verilən məbləğ artıq artır. Yenə hara qayıdır xarakter. O deməli bu işdə sizin üzərinizə böyük bir yük düşür. Əlbəttə ki. Təbii ki, ailə tərbiyəsi önəmlidir. Ailədə valideynin övladına qarşı diqqəti ən vacib məqamdır. Amma digər bir tərəfdən də o sizinlə çalışdığı müddətdə, komandada olduğu müddətdə sizin işiniz çox vacibdir. Çox, çox. Məhsul, bugünkü gündə uşaq futbolunda məhsulların məhsuliyyəti böyükdür. Onu dərk eləmək lazımdır. O siz deyiniz məsələ, bəlkə də məhsul gənc futbolçuya şərait yaradır ki, özünü təkmilləşdirsin. O da elə bilir ki, buna ehtiyac var, həqiqətən də böyük ehtiyac var və bu böyük futbolçudur. Yəni öz-özündə... Yanaşma fərqlidir. Ulduz hesab edir. Bəli, ulduz hesab edir. Yəni buna görə də ümid edirək ki, bundan sonraki müddətdə biz əgər ölkə futbolunun inkişafından danışırıqsa və uşaq futbolunda olan problemlərdən danışırıqsa, ən qısa zamanda yaxşılarından da danışmağa çalışaq. İnşallah, ümid edirik. Danışırıq ki, yaxşı olsun da. Danışmaqla düzəlməyəcək. Əsas odur əməl olsun. İş görün. Bəli, yəni əsas odur siz iş görün. Siz məşqçilər bu işi həyata keçirsinlər və bundan sonra da hər şey yaxşılığa doğru inkişaf eləsin. Aparıcı komandalarımızın akademiyaları açılandan sonra inşallah yəqin ki uğurların ardı arası kəsilməz. Önəmli olan birisi növbəti verilişlərdə uğurdan daha çox danışaq. Önəmli olan odur ki klublarımızı o necə deyim dindirəndə ağız dolusu akademiyam deyir, amma çox təəssüf ki, həmin akademiyaların vəziyyəti də bəllidir. Bilirsiniz, burada nədir problem? Burada çox klub rəhbərləri deyir, maaş verirəm də məhsilə. Böyük bir problemdir. Əgər klub rəhbəri buyurursa, deyir ki, mən məhsilə maaş verirəmsə, o ilə kifayətlənirsə, hansı... Əsas komanda başçısına maaş verirlər də? İnkişafdan danışa bilərik. Yəni o maaş onsuz da verilməlidir. Onsuz da sən verilməlisən. Sən onunla iş bitirsən. Yəni uşaq futboluna maliyyə yardım ayrılması və uşaq futboluna diqqət ayrılması. Məhsul maaşı ilə bitir də. Məhsul maaşı ilə bitmir. Söhbət həm də puldan getmir. Rəhbərliyin akademiya mənəvi dəstəyindən söhbət gedirəm də. Önəmli olan budur ki, yəni yanınızdayam. Uduzun, eb yoxdur, amma ən azından inkişaf uşaq yetişdirin, uşaqlara futbolu aşılayın. Danışmaq istəyirəm. Danışanda vaxtımız lazım. Bugünkü gün də klub var ki, valideynə görə məhcini işdən çağırdılar. Valideynin sözü ilə məhcini işdən çağırdılar. Belə klublarımız da var, çox təəssüflər. Çox təəssüflər. Efirdən sonra bir-iki məhcinin adını deyəcəm sizə. Təşəkkür edirəm İlyas müəllim, gəldinizə görə. Çox sağ olun, dəvət etdiniz. Biz də çalışdıq ki, mövzuya uyğun müzakirə aparaq. Çox sağ olun. Gözəl fikirlər səsləndirdiniz, minnətlərim sizə. Sağ olun, sizə də uğurlar. Çox sağ olun. Belə, bugünlük artıq sağollaşaq dinləyicilərimizlə. Dinləyicilərimizə sağ olaşıq, təşəkkür edirik ki, bir saat vaxtlarını ayırıb bizi dinlədilər. Bugünkü ekstra time sizə Rahib Əhmədoğlu və İlkin Babayev təqdim etdi, hörmətli dinləyicilər. Yayımın rejissoru isə Anar Məmmədovdur və verişdə bizə həm də öz əziyyətini, öz əməyini əsirgəməyən Mehribana təşəkkür edirik. O kadr arxasında çalışırdı düzdür, amma əsas odur ki, işi önəmlidir. Biz siz o efir vasitəsilə də onu eşidiriz. Birazdan isə saat 18 xəbərlərlə eşidəcəksiniz. Gələn həftə ekstra time-da qonağımız milli komandanın məşqçilərindən biri olacaq. Diqqətdən qaçırmayın, sağ olun, salamat qalın.